Sonra şahitler, bugün sizinle 7. sınıf fizika besleyici imtihanının suallarına bakacağız. Birinci sualda Birleşmiş Kabın bir golünün spirt, diğer golünün ise su vardır. Spirt hündürlüğü 30 santimetredir. Su suyun hündürlüğü santimetrele müayyen edin sualdır. Burada düsturumuz bildiğiniz gibi sıklıklar nispeti, hacimler nispetiyle ters mütenasibastadır. Yani rho 1 bölünsün rho 2, h 2 bölünsün h1'dir. Rho 1'e su, 2'ye ise spirt desek, onda min bölünsün 800 beraberdir H2. Yani 30 santimetre bölünsün H1. Buradan sıfırları ihtisar edilirse 240 beraberdir 10 H1. Buradan da H1 beraberdir 24 santimetre. Deməli, su sütunun hündürlüyü 24 santimetre olacak. Növbəti sual Venn diagramıdır. Burada qüvvədə 2 dəfə qazanc verir. Əlbəttə ki, tərpənən bloktur. Qüvvədə L bölünsün H qədər qazanc verir. Mail müstəvi. İşte qazanc verir. Ümumiyyətlə, heç bir sadə mexanizm işte qazanc vermir ortaya. Faydalı şəmsalı MJH bölünsün FL'dir. Bu, mail müstəviyə aiddir. Faydalı şəmsalı MJ bölünsün 2F'dir. O da tərpənən bloka aiddir ki, bu da gedir bura 2, 4, 3, 1, 5. Burada da yazın. Növbəti sual, kapalı sualları keçək. Kütləsi 10, 100 ton olan təyyarə 300 metr saniye sürətlə hərəkət edir. Təyyarənin kinetik enerjisini Joule'la müəyyən edin. Burada verilənləri yazaq. M bərabərdir 100 ton. 100 tonu kilograma çevirəndə yazıram 10 üstü 5. V bərabərdir 300 metr bölünsün saniye. Y kinetik bərabərdir sual. Kinetik enerjinin üstü Y kinetik bərabərdir. MV kvadratı bölünsün 2'dir. Gətirib hamısını yerine yazsaq, onda olacaq 10 üstü 5 vurulsun 300'ün kvadratı, o deyir 9 vurulsun 10 üstü 4 bölünsün 2. Bu deyir 4 tam onda 5 vurulsun 10 üstü 9. Yani doğru cevap A variantı, 4 tam onda 5 vurulsun 10 üstü 9. Növbəti sual, 44. sual, potensial enerjiləri müqayisə eləməyimizi istəyir. Potensial enerjinin düsturu Y potensial bərabərdir MJH'dır. Burada verilənlərin hamısının birinci, ikinci, üçüncüsünü hesablamalıyıq. Y potensial 1 üçün hesablayanda olacaq 2 vurulsun, 2 vurulsun J, yəni 4J. İkinci üçün hesablayanda olacaq 1 vurulsun, 4 vurulsun J, yəni yenə də 4J. Üçüncü üçün hesablayanda isə 4 vurulsun, 3 vurulsun, J. Bu deyir 12J. Gördüyümüz kimi 1 ile 2 bərabərdir. 3 isə onlardan böyükdür. Yəni doğru cevap C variantı. Növbəti 45-ci sual. Təzyiqin vahidi nədir? Əlbəttə ki, təzyiqin vahidi Paskaldır. 46-cı sual. 46-cı sualda hidravlik maşın qeyd olunub və böyük boş üzerine koyulan cismin kütləsini hesablamamızı istəyir. Birincinin kütləsi 1 kilogramdır. Burada da qaydamız F1 bölünsün S1 bərabərdir. F2 bölünsün S2'dir. F'in yerine M yazsaq, yani MJ yazsaq daha doğrusu, J'ler ixtisar edəcək. Ona göre M1 bölünsün S1 bərabərdir. M2 bölünsün S2 ifadəsini de yaza bilərik ki, gətirib qoyub yerini hesablasaq, 1 bölünsün 2 bərabərdir. M2 bölünsün 20. Buradan da M2 bərabərdir 10 kilogram. Yəni doğru cevap A variantı. Növbəti sual. İçərisində maye olan qab daxilində hansı nöqtədə mayenin qabın dibinə göstərdiyi təzyiq ən böyükdür? Bu da söhbət təzyiqdən gedir. Təzyiqin düsturu P bərabərdir Rho JH. Eyni maye olduğu için rolar ve J'ler eynidir. H ise burada derinlikdir. Üçüncünün derinliği en büyük olduğu için bizden de en büyük soruşur. Ona göre doğru cevap C variantı. Növbəti 48. sual. Açar sözleri yerine koymağın ifadəni tamamlamalıyıq. Açıq setleri olan ve bir-biriyle əlaqəlendirilən qablara birleşmiş qablar deyilir. Belə qablarda eyni mayenin təzyiqi istənilən səviyyədə eynidir.
Birleşmiş qablarda maye sütunun hündürlüyü sıxlıqları ilə tərs mütənasibdir. Yəni 2, 3, 1. Doğru cavab Y variantı. Növbəti, su sütunun qabın dibindəki 44 kilo paskal tənzi göstərir. Qabın dibinə eyni tənzi kerosin də göstərir. Kerosinin su sütunun hündürlüyünün fərqi nə qədərdir? Burada birinci su sütunun hündürlüyünü tapmaq lazımdır. Yenə düsturumuz P bərabərdir. Rho J H'dır. Birinci su üçün H'ı tapaq. H su bərabərdir. P bölünsün. Rho J. Gətirib yerinə yazsa olacaq. 44 min. Niyə min? Çünki kilo paskaldır. Bölünsün. Min. Vurulsun. J. 10. 3 tane 0. 3 tane 0'a getdi. Bu dilədi. 4 tam onda 4. Deməli, su sütunun hündürlüyü 4 tam onda 4'dür. Kirasını da eyni qayda ilə hesablayırıq. 44 min bölünsün 800. Niyə 800? Çünki kirasının sıxlığı 800'dür. 800 vurulsun. 10. 3 tane 0'dan yenə də 3 tane 0 gedir. Bu da eləyir. 5 tam onda 5. Fərqini istəyir bizdən. H kirasının sıxlığı H su. Yəni 5 tam onda 5. Sıxılsın 4 tam onda 4. Bu da eləyir 1 tam onda 1. Yəni doğru cavab A variantı 1 tam onda 1. 50-ci sual 1 millimetre civə sütunu neçə paskaldır? Bəlləmiş olar. Bir burada normal atmosfer təzyiqi 760 millimetre civə sütunu olduğunu nəzərə alsaq və bunu paskalın ifadə edəndə 10 üstü 5 paskal, yəni 100 min paskal olduğunu nəzərə alsaq, bir-birinə böləndə 130 paskal edir. Doğru cavab C variantı. Növbəti, dəniz səviyyəsinin atmosfer təzyiqi 760 millimetre civə sütunu olduğunu bilərik. 24 metrin düşdüyü atmosfer təzyiqinin qiyməti neçə millimetre civə sütunudur? Bildiyimiz kimi, hər 12 metrə 1 millimetre civə sütunu azalır. Ona görə 24-ə 2 millimetre civə sütunu azalacaq. 2 millimetre, o da normala 760'dır. 2 millimetre azalacak, olacak 758. Kütləsi 2 kilogram olan cisim maya salan zaman ona təsir edən Arximed kütləsi 5 newtona bərabərdir. Bu cismin mayadakı çəkisinin neçə newtondur? Cismin mayadakı çəkisi deyəndə burada aşağı istiqamətdə ağırlıq, yuxarı istiqamətdə Arximed təsir edir. Ona görə burada P bərabərdir. F ağırlıq çıxılsın Arximed. Ağırlığın da yerine mc yazsaq 2 vurulsun 10 çıxılsın Arximed 5'dir. Bu deliyir 25, 20 çıxılsın 5, o deliyir 15 Newton. Yani doğru cevap D variantı. 53. sual. Diyagramda verilenlere esasen hansı məntəqənin en yüksekte olduğunu müəyyən edin. Burada bayağı da dediğimiz kimi hündürlüğü arttıqca atmosfer təzyiqi azalır. Ona görə burada ən hündür məntəqə ən az təzyiq olandır ki, ən az təzyiq 740 millimetre civə sütunu ilə 5-ci məntəqədir. Yəni doğru cavab D variantı. Növbəti 54-cü sual şəkildə verilənlərə əsasən hansı mayədə cismə təsir edən Arximed qüvvəsi ən böyükdür? Ümumiyyətlə, çəki ilə düsturumuz burada hər üç halda P bərabərdir. F ağırlıq çıxılsın. F Arximeddir. Arximed qüvvəsinin böyük olması çəkinin az olması deməkdir. Burada da fikir verirsinizsə, birincidə çəki hardasa 3 tam onda 5'dir. İkincidə çəki 3'dür. Birincidə çəki 3'dür. İkinci mayədə isə çəki 2'dir. Ona görə çəkisi ən az olan bu maye olduğu üçün çəki az olanda Arximed qüvvəsi ən böyük olduğu dediyimiz kimi. Ona görə doğru cavab B variantı ikinci mayedir. Növbəti 55-ci sual. Maye daxilində olan eyni həcmli hansı cismin sıxlığı daha böyükdür? Bu da qayda olaraq qaydamız belədir ki, cismin sıxlığı mayenin sıxlığından böyük olarsa, bu zaman cisim suya tam olaraq batır. Cismin sıxlığı mayenin sıxlığından bərabər olarsa, cisim mayenin ortasında qalır. Cismin sıxlığı mayenin sıxlığından kiçik olarsa isə, bu zaman cisim suyun üzərində qalır. Burada hansı cismin sıxlığı daha böyükdür? Əlbəttə ki, daha böyük olan C variantıdır. 56-cı sualda birinci növ lincə aiddir.
Birinci növrincinin qaydası belə idi ki, dayaq ortada olmalıydı, qüvvə ilə yük isə iki əks tərəfdə olmalıydı. Burada diqqət eləsəz, birinci araba ikinci növlüyündür, üçüncü qol üçüncü növlüyündür, ikinci çəkici isə birinci növlüyündür ki, burada orta hissədə dayaqdır, bu qüvvədir, bu isə digər qüvvədir ki, doğru cavab çəkic, yəni ikinci çəkic, B variantı. Növbəti 57-ci sual. Hansı sadə mexanizm qüvvəti qazancı verməz? Əlbəttə ki, söhbət tərpənməz blokdan gedir ki, tərpənməz blok qüvvəti qazancı verməyən qüvvənin istiqamətini dəyişən qurğudur. Situasiya sualına keçək. Aynırı şəkildə təsvir olunmuş blokun köməklə əlindəki 3 kilogram kütləvi suyu müəyyən hündürlüyə və qaldırmaq istədi. Bunun üçün ipin sərbəst uzun F qüvvəsi ilə bərabər sürətlə 4 metr dartdı. Aynırı hansı qüvvəli yükü qaldırar? Burada şəkildə diqqət eləsək, söhbət tərpənən blokdan gedir. Tərpənən blokda qüvvənin düsturu F bərabərdir. M, J bölünsün 2-dir. Yəni 3 vurulsun 10 bölünsün 2, yəni 15 Newton. Deməli, Aynur Rəyfin sərbəst özünə 15 Newton qüvvə ilə təsir edib. Bu birinci sual. 58-ci sual Aynur istifadə etdiyi hansı növ bloka aiddir? Bu blok haqqında məlumat yazın. Burada Aynur istifadə elədiyi tərpənən blokdur. Tərpənən blok qüvvədə 2 dəfə qazanc verir. Və eyni zamanda qeyd edək ki, işdə qazanc vermir. Ona görə qüvvədə qazancı, yəni məsələn yükü 2 metr yuxarı qaldırmaq istəyirsə, ipin sərbəst uzunluğu 4 metr hərəkət elətdirməlidir. Yəni qüvvədə qazandığını yolda itirir. Aynara suyu hansı hündürlüyə qaldıra bildi? Burada sualın şərtində ipin sərbəst ucunu 4 metr dartdı deyir. Qaydamız belə idi ki, ipin sərbəst ucu nə qədər yerini dəyişərsə, yük ondan 2 dəfə az yerini dəyişir. Yəni burada H İp bərabərdir 2H yükə. Gətirib yerinə yazsaq 4 bərabərdir 2H yük. Buradan da H yük bərabərdir 2 metr. Yəni doğru cavabımız 2 metrdir. Bəli, əziz şagirdlər, bu sizin VSQ 2 imtahanda olan suallarınızdır. Sağ olun, növbəti videoda görüşmək üzrə.